üç hansırla biz ona görə əməkdaşlıq etmişik ki, British Council heç bir siyasi məqsəd güdmədən Azərbaycanda təhsil inkişaf etdirmək, Azərbaycan təhsilinin dünyaya inteqrasiyasını təmin etmək, Azərbaycanda ingilis dilinin səviyyəsini yüksəltmək məqsəd daşıyırdı. We were one of the first international organizations that opened its office in Azerbaijan after Azerbaijan gained its independence. 20 years ago, Azerbaijan didn't have any opportunity to go out of the country for the young people to get education. British Council was the first organization who brought the opportunity and educational support to Azerbaijan. Trust. Diversity. Professionalism. The Council has established a very strong reputation, a good current of goodwill between Britain and Azerbaijan in creating opportunities, particularly in English language learning and English language teaching. We have started several interesting projects with British Council, and mainly it was about internationalization of our university. British Council'un ETTO layihəsində iştirak etmişəm. Yəni bu layihədə əsasən 5 ölkə iştirak etdiyinə görə biz müəllimlər başqa ölkələrdə də ingilis dilinin inkişafı haqqında, yəni tədris olunmasının necə inkişaf etməsi haqqında, kurikulumun inkişafı haqqında öz təcrübələrimizi bölüşə bilmişik. British Council makes a difference from other organizations. Here, especially they pay attention to the educational system and the cultural problems of their country, and to the young generation, students, teachers, professors, institutions. 10 journalists from Azerbaijan were specially trained to become a financial journalist. На самом деле это было просто нечто невероятное. Ты своими глазами видишь то, что о чем ты может просто когда-то читал или видел в интернете. Мен British Council'ın təşkil etdiyi biznes jurnalizm layihəsində iştirak eləmişəm və bu layihə çərçivəsində biz Azərbaycanda bir çox biznes strukturlarında olmuşuq. Ve sonunda ise programın sonunda ise biz London'a sefer eləmişik ve I was chosen as a participant of project New Generation in Journalism 2013. Through this project I got acquainted with many professional journalists, media coaches. British Council'ı bizim için Azerbaycan tiyatrları için farklı eden onun beynəlxalq teatr təcrübəsini Azerbaycan teatr mütəxəssislərlə bölüşməsi. The idea of this collaboration and bringing people from the UK to other countries and saying this is how we do it, is that something you're interested in? İlk təlimdən sonra inkişaf prosesini şəxsən özümdə görürəm ki, mən bilməyən janrları hal-hazırda müəyyən filmlərdə ya da teatrda istifadə edirəm. Britaniyalı dizayn şəxsi rəssamları ilə işləmək bizim teatr mütəxəssisləri üçün çox maraqlı idi və onlar bildiklərini və bilmədiklərini də bu təlimlərdə öyrənirlər. Integrity, dost. Azərbaycan teatrının dostu. British Council Azərbaycan üçün dünyaya açılan pəncərə. In the years to come, I wish British Council to be as successful as it has been so far in Azerbaijan. I'm full of hope. We're celebrating this year 20 years of the British Council in Azerbaijan, and I'm looking forward to 20 more years of good ideas, great projects, and really building strong relationships between Britain and Azerbaijan. I can't wait.